Herkese salamlar dostlar. Bu maşın mebel lövhəsində çatlar var və çoxlu sürtük və ləkələr. Bunları təmizləyib üzərinə lak vuracaq və sonda görək nə alınacaq. Ləkələr və sürtüklər yox oldu. Amma çatlar olduğu kimi qaldı. Əgər kimsə çatları düzəltmək üçün bir yol bilirsə, aşağıda şərhlərdə yazsın və bu mövzu ilə növbəti bir video çəkəcəyik. Bu qədər dostlar, kanalımıza abunə olun, like etməyi unutmayın.